Son günlərdə dünya bazarında neftin qiymətində kəskin azalmalar müşahidə edilir. Artım və azalmalar ölkə neftindən də təsirsiz qalmır. Belə ki, Azərbaycanın dünya bazarına çıxararaq satdığı Azerlight markalı xam neftin qiyməti 12,83%, yəni 2,13 ABŞ dolları artıb. Hal-hazırda Azerlight markalı neftin bir barelinin qiyməti 18,74 ABŞ dolları təşkil edib. Xatırladaq ki, Azerlight markalı neftin ən aşağı qiyməti 2020-ci ilin aprelin 21-də 15,81 dolar, maksimal qiyməti isə 2008-ci ilin iyulunda 149,66 dolar qeydə alınıb.